Çok sağ olun. Tənzilə bacı, mən bir şeir hədi yanvardı, amma deməyəcəm onu. Niyə? Çünki ahəngi buranın elə bir qaydasında gedir. Ola bilsin, nəsə təhsil olur. Gedin, gəlin inşallah, ziyarətdən deyərəm. Biriniz Ceyfur Şazidi, bizim sefimiz Eliskenderoğlu adını taşırdı. Onun ruhunu şad etmək üçün çalışacaq ki, onun kimi mərhəmətli və çalışan olaq. Allah bütün şəhidlərimizə rəhmət etsin. Biz o mövqəli tam orta məktəbin 3-4 sinifiyik. Bizim sinif Emin Canlıoğlu adını taşıyır. Biz onun ruhunu şad etmək üçün onun kimi qoca çalışqan olacaq. Allah bütün şəhidlərimizə rəhmət etsin. Əli, bir boş gör ardan duralım. Bizim sinif Emin Canlıoğlu adını taşıyır. Biz çalışacaq ki, onun kimi mənə qoca ucib olaq. Biz indidən vətənimizi sevirik və həmsi sevirik. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Bütün şəhidlərimizin ruhu şad olsun. Biz Emin İskəndərovun adını daşıyırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlər olan bu vətən görürlər. Şəhidlər hər zaman yaşarır. Biz o növlərə tam olaraq məktəbinin 3-5 sinif şagirdi. Bizim sinif Emin İskəndərovun adını daşıyır. Onun görə biz onun kimi mərhəmətli və qoçaq olmalıyıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim sinif Emin İskəndərovun adını daşıyır. Biz saçacağız ki, onun adını biz, onun adını layıq özətlər olaraq.